Gürcüstan Azərbaycanlıların hüquqlarını müdafiə edən borçalı cəmiyyətinin Ratidə keçirdiyi mətbuat konferansında qurumun rəhbəri Zəlimxan Məmmədli Gürcüstan cəmiyyəti, eləcə də Azərbaycanlıları üçün ən əhəmiyyətli hadisə kimi keçən il Gürcüstandakı parlament seçkilərini göstərib. Prezident Mikhail Saakashvili'nin komandasının seçki nəticəsində hakimiyyətdən getməsi Gürcüstanda demokratiyanın növbəti qələbəsi kimi dəyərləndirilib. Bu addımı ilə Saakashvili demokratiyanın möhkəmlənməsinin hakimiyyətdən də vacib məsələ olduğunu nümayiş etdirdi deyə Zəlimxan Məmmədli Gürcüstandakı proseslərə qiymət verib. Biz Saakashvili'nin bu vaxta qədər olduğu göstərdiyi xidmətləri demokratiya ilə bağlı, Cənub Qafqazın dirçəlişi ilə bağlı, Cənub Qafqazın təhlükəsizliyi ilə bağlı apardığı mütərəqqi layihələri nəzərə alaraq Saakashvili tərəfimizdən demokratiyanın dostu ödülüyü də təltif olunur və bunu biz ən yaxın zamanda may ayına qədər rəsmi şəkildə Saakashvili təqdim eləmək niyyətindəyik. Torpaq islahatı, təhsil, toponimlərə münasibət sahəsində Gürcüstan Azərbaycanlılarının problemləri olduğu deyilib və bu məsələlərin Gürcüstanın yeni hökuməti ilə müzakirəsinin nəzərdə tutulduğu bildirilib. Novruz bayramına kimi Gürcüstanın təhsil, idman nazirləri, diaspora komitəsi rəhbərliyi ilə görüşlərin gözlənildiyi qeyd olunub. Gürcüstan Azərbaycanlılarının Gürcü cəmiyyətinə inteqrasiyasının vacibliyi nəzərə çatdırılıb. Novruz bayramının Gürcüstanda qeyd olunması üçün əsasən Azərbaycanlılar yaşayan 3 quberniyada martın 15-dən 22-sinə kimi bayram şənlikləri təşkil etmək nəzərdə tutulur. İyulun 24-də keçiriləcək 5-ci Elat mədəniyyəti günlərinə hazırlıqların başlandığı deyilib. Bu şənliklərə 10 minlərlə insanın qatılması gözlənilir. Bunacan, iyulun 22-24-də idman yarışları keçirilməsi qərarı alınıb. Məşhur Gürcüstanlılardan İsaxan Aşurovun xatirəsini əbədiləşdirmək üçün doğulduğu kənddə sambo yarışları keçirilməsi nəzərdə tutulur. Mətbuat konfransında ölkə gündəmində yer alan bəzi məsələlərə də münasibət bildirilib. Yazıçı Əkrəm Əylisinin Daş Yuxular əsərinin milli maraqlara zidd olduğu deyilsə də, yazıçıya qarşı aparılan kampaniya pislənilib. Gənc müsavatçı fəal Nigar Yaqubunun yol qəzasına görə həbsə alınması bəyənilməyib. Daha yüngül cəzanın mümkünlüyü vurğulanıb. Tofiq Yaqublu və İlqar Məmmədovun həbslərinin isə siyasi motivli olduğu deyilib. Cəmiyyətin borçalı-iç.org saytının yaradıldığı bəyan edilib.